Kıramış gibi çare telefonu elinden aldı ve gözüm kokuları var. Ben de bir biraz geçirdim. Neydim sen, neyse neydim, saklam sen yine de. Ben de bir benim hücudan açmadı. Sen de hoşuna geldir, sevgiler, şükürler yanıma, sen bundan zor kalırsan. Benden ayrılmak istiyorsan, ayrılık kim olacaksın, olacaksan, açılacaksan. Adam beni özümdən çıxardı, bu belə sözlər deyil, mən də qışqırıram, təhqir edirəm, şərəfsiz səndən nəsə deyirəm, bu da düzgü sən mənə təhqir edirəm, nədir dəlildə düzgü mənə təhqir edirəm. Özüm deyirəm, para bilmək ki, o telefon şirin mənə söylemək lazım sən. Sən mənə valik deyirsin, ey kardeş, yəni sən mənə arvadıma deyirdin, mən insanam, necə sənə qayıtlı sevmək? Dedi ki, ağrım sənə təhqirin altına, mən də qışqırdım, dedim ki, sal mənə təhqirin altına, sal ki, mənə təhqirin altına salmayan kişi deyil. Yəni, mühafizəkar adam arvadını döyə bilər. Bu nə dəxil, yəni mühafizəkar olmayan ki, adamın gizli xatırsan ki, adam mühafizəkar olaydı, mən adama deyəyim ki, mən bundan da bax, heç kim olmayacaq. Bunu başqa soruqda. Biz ola ki, bilir. Dedi, sən azadlığa getmirsən, o türməyə qeyriləməsəksən, desin. Məsələ, qoruyasın, başlasın, zaten onun üzrünü yanına qeyriləşdirilmişdir. Amma nə sənin, nə sənin nəsini məşğursun, türbəyə haqlaşmaqlar alqandır. Mən o şəkili yaymış olsam, adam bir də camağa düzdən çıxanılmaya şey qalınca, millət deməyəcək ki, utanmadan öz arvadını döyür, artıq hakimiyyət üstünə. Birinci damır. Bu arada Xədicə bu şəkili göstərdi ki, sən mənə məzələmişsən, mən ki, oranı gördüm. Adam özü üzünü biabır elədi, sonrası yazmaq. O qədər yalan vardı ki, izlətmişəm, o ayrım elədiyinə. Bizim işıqımız sönməmişdi, onun komitəni hükümət yandırmamışdı. Müşka oynuyordu, bu komitəni toplamda heç kim yiyə bilmirdi. Ay, müşka belə-belə gedir, müşka belə-belə gedir. Elə sonra da ancaq bu hükümət, dedi ki, mənimlə münasibətdə belə gətirib ortaqca hükümətli qoydu. Mən aldatmamışdı 190 maddan bağlı, mən belə inanmışım ki, hükümət onu görür, mənə 190 madd verməyəcək. Profilinə baxdım. Dedi ki, bu gün anasına nə yazıbdır? İçimə qılıb düşər kimi də. Anası önəsə uzaqlıqdır. Bizənə bədən yaraşılırdı, əlbə salgısın əlbəsi. Sonra rədd olsun o. O sən yerlərində yerləşdirilibdi. O dedi ki, həm məncə də. O dedi ki, mən də çox bilirəm, belə olmaq. Niyə gəlmədin aşağı? O dedi ki, keşrəm gözünə seriyə, bir anda olun. Özünə seriyə düşərəndə, mənə görə olub deyə. Ben hak etmediğim şeyler yaşıyorum. Ama anası hakkında benim o günlerle şeyler yapmıştım. Maşin değil. İçin tutandan beri bütün mübarifeti soyuyor. Bu günler gidip 5 bin kursu yapıp bu istedim. Sabır ki elinden gizli selamı var, ilkine göre götürmüştüm. Yani, 3 gün sonra deyip bir de selamı var, benim 10 bin lazımdı. Bu arada götürdüm, sizden başka adamlar var da. Özellikle bir baktaki Grand Saf'ta dayandı. Bu yazılar ötürlerimle koy bakışırlarmış da. Axırda beziblər o qədər pul yiyib, o qədər pul yiyib, axırda biz deyilir ki, gətir mənim borç siyahını qoy, biz o borç siyahını bir dəfəni bilək ki, nədir tutaraq da adam borç çağızını qoy və deyir, soruşsun, o qədər qalb eləməli. Az qədər biz illəndir, ilkin həbsdə edir, biz illəndir. Deyir, Şahbəyət bəy havalanıb, adam ona görə şəkəyə olubdur, əməli başlanıb çönübdür, pisləşibdir. Amir xanım deyir, dəlilmirdi ve biz deyir, o bizi. Xalil bəy deyir ki, mən onun vəkili olanda bir havalanırdım, mən deyir, bilmirdim ki, arvad bunu neyim. Adam hamının başını oynayır, hamımız deyir, sən evləndirir ki, arvad olsun başını oynayır.